Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan 250 kilometrədək radiusda atmosfer proseslərinin müşahidəsi aparılır. Alınmış təsvirlərə əsasən 3 iyun saat 11 radələrində ərazidə yağıntısız hava şəraiti müşahidə olunur. Alınmış külək təsvirlərinə əsasən qeyd olunan ərazilərdə sürəti 10-12 metr saniyə arasında dəyişən qərb küləkləri qeydə alınır. Prognostik radar təsvirlərinə əsasən isə yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində yağmursuz hava şəraiti proqnozlaşdırılır.